800-dən çox xəstəni tək başına təyinat verərək xilas etmiş, sonda özü COVID-a tutularaq şəhid olmuşdur. 12 tələbə evladı yadigar qalmışdır. İndiyə kimi Sokar tərəfindən və ya dövlət tərəfindən bu iki tələbəyə heç bir yardım göstərilməmişdir. Kanalımıza müraciət edən Məhərrəm Qasımov bildirir ki, onun həyat yoldaşı Əfəndiyev xəstəxanasında xəstəliklərlə mübarizə apararaq 800-dən çox xəstəni müalicə edib və lakin bir müddət sonra özü COVID-19-dan vəfat edib. Buna baxmayaraq onun iki nəfər tələbə övladına nə SOKAR nə də ki dövlət tərəfindən yardım edilməyib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Neftqaz tikinti, Treysinin 2 saylı tikinti materialları idarəsində gözətçi vəzifəsində çalışıram. Mənim həyat yoldaşım 2 saylı Əfəndiyev xəstəxanasının koordinatoru Məmmədov İntizar 800-dən çox xəstəni tək başına təyinat verərək xilas etmiş, sonda özü COVID-a tutularaq şəhid olmuşdur. 12 tələbə evladı yadigar qalmışdır. İndiyə kimi Sokar tərəfindən və ya dövlət tərəfindən bu iki tələbəyə heç bir yardım göstərilməmişdir. Bunlar azmış kimi Dresden müdürü Qaqaməli mənim onun korrupsiya bataqlığında çapaladığı barədə yazdığı mərzəmə görə Navai 9 ünvanda çalışdığımız keçmiş inzibati binanı bir gün içərisində Azərqaza təhvil verir. İndi bizim yeni iş yerimiz çox müəmmalıdır. Qaqaməli əlindəki resurslardan istifadə edərək bizi işdən kənarlaşdırmaq qərarına gəlmişdir. Mən dünyalar qədər sevdiyim həyat yoldaşım millət uğrunda şəhid verdim ki, Qaqaməlilər, Qaqaməlilər keyf edib istədiklərini etsinlər. Gülməlisi isə ondadır ki, Rövnaq Abdullayev işdən çıxmamışdan mən iki dəfə Qaqaməlinin etdiyi özbaşınaqlar barədə Sokara şikayət ərizəsi ilə müraciət etdim. Hər iki halda mənim ərizəmi Qaqaməliyə yönətdilər. Qaqaməli də özünü döyüb öldürdü ki, ayə deməzsiniz, mən pis iş görmüşəm. Buna yəqin ki, inanmadınız. Bu sadəcə olaraq adamı ələ salmaqdır. Tanınmış bir filmində deyilir, Zadirravu abizmə. Cənab Prezident, birbaşa sizə müraciət edirəm. Qurtarın məni bu Qaqaməlilərin öz başlanıqlarını. Belə baxanda görürəm ki, Rövnaq Abdullayev öz qadrlarını pislərin pisi prinsipi ilə seçib. Yeri gəlmişkən halalların halalı konkursu keçirdisə məni də nəzərə alıb. Çünki indiyə kimi haramçı ki, yeməmişəm. Rövnaqın qadrlarını isə dəyişməyin vaxtı çoxdan çatmışdır.